Müdafiə Nazirliyi Azərbaycan ordusunun uğurları barədə növbəti videosunu təqdim edib. Nazirliyin yaydığı məlumatda bildirilir ki, batareyanın baş sabiti, baş leytenant Şəhriyar Fərəcov döyüş ruhunun yüksək səviyyədə olduğunu söyləyir. Batareyamız hazırda döyüş tapşırıqlarını uğurla icra edir. Şəxsi heyətdə döyüş ruhu yüksək səviyyədədir. Vətənimizin azadlığı uğrunda gedən döyüşlərdə iştirakim ilə qürur duyuram. Qələbə bizimlədir. Həmçinin Gizir Yunisov İsa Fərmanoğlu heyəti ilə birgə düşmənin 8 topunu məhv edib. Vətənimizin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edirəm. Təkcə mənim heyətim bir gün ərzində düşmənin 8 topunu canlı qüvvəsi ilə birgə məhv edib. Bundan sonra da uğurlarımızı davam etdirəcəyik. Şanlı Azərbaycan bayrağını Qarabağda qaldıracağıq.